Gerek bugün meyhananı düz deyim. Təvim gəlib gecəylə gündüz deyim. Abbas əmoğluya şirin söz deyim. Göransı oğlan gələcək yanımıza. Göransı oğlan gələcək yanımıza. Dərdimə dərman gələcək yanımıza. Dərdimə dərman gələcək yanımıza. Dərdimə dərman gələcək yanımıza. Əbb ayaqları birisi mənə yanaşdı. Yanaşmaq ilə o qəlbini açdı. Bir də emin vardı məylə adaşdı. Dostu mehriban gələcək yanımıza. Dostu mehriban gələcək yanımıza. Ramimizin bu sözü doğrudur. Meclislərin qəmfədədir noğludur. Qıraq dögür özdə kibim yoğludur. Canlan əsiz can gələcək yanımıza. Canlan əsiz can gələcək yanımıza. Toy özü Allah gələcək yanımıza. Toy özü Allah payıdır deyirlər. İndi də aprel ayıdır deyirlər. İndi də aprel ayıdır deyirlər. Sehin tazı əziz dayıdır deyirlər. Sehdə taz əziz dayıdır deyirlər. O da edib imkan gələcək yanımıza. O da edib imkan gələcək yanımıza. Söz deyiniz burada söhbət eləməyin. Sizə deyirəm burada qeybət eləməyin. Cəmaəti zorla dəvət eləməyin. Kimdə var imkan gələcək yanımıza. Kimdə var imkan gələcək yanımıza. Bunları orden ilə tərtif eylə. Bir şey istəyirsə təşrif eylə. Samiri sən ürəklə tərif eylə. Ay sənə qurban gələcək yanımıza. Ay sənə qurban gələcək yanımıza. İndi oğlan gələcək yanımıza. Gəlib verə şairə hər dəm payı. Sen elə sehtür ki tapılmaz dayı. Mən desəm Elşad dayı, Akif dayı. Qalma nicaran gələcək yanımıza. Qalma nicaran gələcək yanımıza. Amin sənin olmayıb düzdüki. Luboy vaxtı olub onun düzdüki. Göstərginlə sən bir dənə yüzdüki. Qaça qaça Ruslan gələcək yanımıza. Qaça qaça Ruslan gələcək yanımıza. Bu görməyibdir hələ Ruslanları. Yaşamışıq bu sən keçən Ruslanları. Biz də yaşamışıq elə övranları. Bir də desəm mən əmi oğlanları. Bir də mən desəm əmi oğlanları. Naxadı Tamerlan gələcək yanımıza. Naxadı Tamerlan gələcək yanımıza. Öyrənmişəm meyxana ustadımdan. Anlıyırsız fitri istedadımdan. Bərbər Ramin çıxmayıb duyadımdan. Var buna imkan gələcək yanımıza. Ay can alan zan gələcək yanımıza. Can alan zan gələcək yanımıza. Səhdən deyim, yoxsa ki, hardan deyim, yoxsa Səhdən deyim, yoxsa ki, hardan deyim. İstəyirsən bitkə yuxardan deyim. İstəyirsən bitkə yuxardan deyim. Teymur ilə biraz anardan deyim. Seymur ilə biraz anardan deyim. İksi yan bayan gələcək yanımıza. İksi yan bayan gələcək yanımıza. Zanlan əsiz zan. Yaxşı deyib bu meclisə nur çilə. Sənə demirəm burada yatıb mürcülə. Sən Samir bərbəri bir qeyd elə. Sən Samir bərbəri bir qeyd elə. Sən öl doğurdan gələcək yanımıza. Qayısı darağla gələcək yanımıza. Ay zan alan zan gələcək yanımıza. Olub mənə bırat da söz meyxana. Süz məni ilə rahat da söz meyxana. Bugün əgər babat da söz meyxana. Şəmkirli Rəhman gələcək yanımıza. Şəmkirli Rəhman gələcək yanımıza. Hələn meyxananın çıxmayıb zayı. Tazə bəy oğlanın tapılmaz tayı. Gözlərin aydın olsun Elşah dayı. Həmən o zaman gələcək yanımıza. Həmən o zaman gələcək yanımıza. Var buna imkan gələcək yanımıza. Var buna imkan gələcək yanımıza. Var buna imkan gələcək yanımıza. Var buna imkan. Çay olanda çayımızı pürrəng elə. Yaxşı deyib meclisi ahəng elə. Dara düşəndə zakirə sən zəng elə. Saatda 90 gələcək yanımıza. Saatda 90 gələcək yanımıza. Sən öl oğlan gələcək yanımıza. Var buna imkan gələcək yanımıza. Bir dənə canım vardı onu yar aldı. Baxdı can rəngim mənim saraldı. Bir balaca qanım mənim qaraldı. Ay gözümün kökü burada saraldı. Haşan axı tərlan gələcək yanımıza. Haşan axı tərlan gələcək yanımıza. İndi bu oğlan gələcək yanımıza. İndi bu oğlan gələcək yanımıza.
Şair sənin qoy olmasın dətqəmin Meyxana divardı sən aləmin Bəlkə biraz başı qarışıqdır Rüstəmin Bəlkə başı qarışıqdır Rüstəmin Amma birazdan gələcək yanımıza Amma birazdan gələcək yanımıza Mən dursam ayağa kənara düşərsiz Maşın sürüb qayıdan avara düşərsiz Həz aydındı məsöz radara düşərsiz Protokol uçman gələcək yanımıza Protokol uçman gələcək yanımıza Aycan alancan gələcək yanımıza Bugün nərişəm deyirəm meyxana Mən bala şəxsəm deyirəm meyxana Elmətinə mən deyirəm meyxana Dəyərli insan gələcək yanımıza Dəyərli insan gələcək yanımıza Meyxanada işləyən başımızdır Sözləri həkk edən yaddaşımızdır Azad bizim əziz qardaşımızdır Azad bizim əziz qardaşımızdır Qanımız eyni qan gələcək yanımıza Qanımız eyni qan gələcək yanımıza Həmən ki oğlan gələcək yanımıza Ay can alan zan gələcək yanımıza Göy saylıların alveri var nardadır Söhbətin aşardadır Zakir öz işsizliklə aşardadır Natarusun işçiləri hardadır Natarusun işçiləri hardadır Tapanda imkan gələcək yanımıza Tapanda imkan gələcək yanımıza Bir neçə oğlan gələcək yanımıza Tərlan ilə fişli mənim eynidir İşləyən o oğlanın zeynidir Bir dənə zavur vardı onun qeynidir Bizim də dövran gələcək yanımıza Bizim də dövran gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Elə də ki, Rüstəm də marağa gəlsin Zəhmə çəkib dursun ayağa gəlsin Əlini cibinə salıb qabağa gəlsin Dostu mehriban gələcək yanımıza Ay can alan can gələcək yanımıza Dərcü və dərman gələcək yanımıza Azmızın görünmüşü ağ olsun Yeri də onun bahçı ilə bağ olsun Onun dostu Elnur da çox sağ olsun Mən eləsəm elan gələcək yanımıza Mən eləsəm elan gələcək yanımıza Bizi də bu millət tanıyır sənətlə Başlamış bu hər işə məsləhətlə Ayaz təmiz dostluq edir rüfətlə Dostu mehriban gələcək yanımıza Dostu mehriban gələcək yanımıza O da tapıb imkan gələcək yanımıza O da tapıb imkan gələcək yanımıza Sən də şirin avazı görmüyürük biz Sözümüzə etirazı görmüyürük biz Hamını görürük, ayazı görmüyürük biz Hasan bəy oğlan gələcək yanımıza Hasan bəy oğlan gələcək yanımıza Deyib bəy oğlan gələcək yanımıza Olan da imkan gələcək yanımıza Mikailə dərdi xəmi bölmüşük O oğlan ilə danışıb gülmüşük Mikaili həmişə səxtə görmüşük Mikaili həmişə səxtə görmüşük Teymurla Ökman gələcək yanımıza Teymurla Ökman gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Mikail üçün gələk təbə ilhama Mikail üçün gələk təbə ilhama On ehtiyacı yoxdur reklam İndi girib canlı instagrama Əlində ekran gələcək yanımıza Əlində ekran gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Ay sənə oğlan gələcək yanımıza Geçməyək bu günləri rayımızı Alqışlayın burada olan dayımızı Qoyaq çəkək hələm içək çayımızı Sonra da qəlyan gələcək yanımıza Sonra hələ qəlyan gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Ay sənə qurban gələcək yanımıza Hollanda
Hollandiyanı sal bu sözün sətrinə, Hollandiyanı sal bu sözün sətrinə, aydın da yığışıb bu sözün ətrinə, asan onun düşsə əgər xətrinə, Azərbaycan gələcək yanımıza, Azərbaycan gələcək yanımıza, gör hansı oğlan gələcək yanımıza, gör hansı oğlan gələcək yanımıza. Gəri qadamın mənliki olsun duri, mən sex haqqında söz demərəm quri, mən demərəm sex haqqında quru quri, gəri yal dedim aydın izahuri, sözə olub eylan gələcək yanımıza, sözə olub eylan gələcək yanımıza, görən şu oğlan gələcək yanımıza, görən şu oğlan gələcək yanımıza. Oğlan gələcək yanımıza, ay sana, sana gələcək.